Hər il yeni il öncəsi ərzaq məhsullarındakı artımı müşahidə edirik. Bayrama sayılı günlər qalır. Görək indi bazarda vəziyyət və insanlardakı əhval-ruhiyyə nə yerdədir? Əlbəttə ki, şikayət edirlər. Çünki bazarda stabil qiymət yoxdur. Hər kəs bir qiymətə satır. Bazarda vəziyyət yaxşıdır, alıcı yoxdur. Millətdə pul yoxdur, alıcılara pul yoxdur, gəlsin bizdən alıb eləsinlər. Şulu boy malda bütün şirkət xaricdən gələn mallarda da, elə bizim yerli məhsullarda da artırılır. Elə bazarda ən ucuz kökdür. Kökdən başqa hər şey od tutub yanır. Satıcılar öz dilləri ilə qiymətlərin baha olmasından şikayət etdilər. Bəs alıcılar nə düşünür? Qiymətlər onların da cebini və əlini yandırırmı? Keçən ildən müqayisədə əlbəttə ki, müəyyən qədər bahalıqdır. Qazın pulu qalxıb, işığın pulu qalxıb, suyun pulu qalxıb. Yəni onlarla əlaqələndirirlər ki, bahadır da. Heç nə büdcəmiz uyğundur, vəziyyət çox çətindir. Allah hamd olsun, hər şey günü gündən də qalxır. Aldığım şeyləri dac ala bilmirəm. Yox, biraz artım var. Qan eləmir, oğul, qan eləmir. Onsuz hər şeyin qiyməti bahadır. Türkiyə daha ucuz, evet, hani balıq konumunda. Məsələn, burada kilosu 15 manat, yani yapıyor 100, o 20 lira. Türkiyədə isə 40 lira. Ama bizim pul dəyər kaybettiği için, tabi burası bize biraz pahalı geliyor. İqtisadçı Pərviz Heydərov bayram qabağı yaşanan qiymət artımının əsl səbəbini işığın, qazın və suyun tariflərinə olan artımla əlaqələndirdi. O dedi ki, əsas qaynaq da elə bundan başlayır. Bugün faktiki olaraq qiymətləri artıran səbəblərdən biri əgər pandemiya səbəbindən, pozulan istehsal sikli səbəbindən, qlobal bazarlarda qiymət artımları və onun Azərbaycana, həmin inflyasiyanın Azərbaycana idxal edilməsidirsə, digər səbəb 2021-ci ilin əvvəlindən etibarən hökumətin bir sıra istiqamətlərdə qəbul etdiyi qərarlar, hansı ki özünün inhisarçı olduğu sahələrdə təklif etdiyi mal və xidmətlərin qiymətini, yanacağın qiymətini, digər kommunalların qiymətini artırılması ilə bağlı qərarlar qəbul etdi. Bu da xüsusilə də yanacağın qiymətinin artması əksər məhsulların maya dəyərində, xidmətlərin maya dəyərində öz əksini tapır və qiymət artımlarını şərtləndirir. Baxın, 2021-ci ilin ötən 10 ay ərzində əhalinin gəlirləri, yəni orta aylıq əmək haqqı ölkədə 2.3% artdığı halda inflyasiya rəsmən 6%-in üzərindədir. Yəni biz bunu əgər istehlak səbəti aspektindən baxsaq, burada 15%-in üzərində inflyasiya vardır. Yəni bu deməkdir ki, əhalinin gəlirlərində artan hissə məhz qiymət artımlarından xeyli geridə qalır və əhali yoxsullaşır. Düşünürəm ki, bu da hökumət qarşısında ciddi çağırışlar formalaşdırır. Bəs qonşu ölkədə vəziyyət necədir? Məsələn, Türk ölkəsi olan Qazaxıstanda. Oradakı ərzaq məhsullarındakı qiymətlər necə? Yeni il qabağı süni şəkildə artırılır ya yox? Qazaxıstan Başbakanlığı Kasım ayında Qazaxıstan genelində temel qıda kalemlerin fiyatlarının sabit tutulması yönündə bir genelge yayınladı və genelge kapsamında və genelge maddelerinin de uygulanması için bakanlığın ilgili kurum ve kuruluşlara takip ve araştırma çalışmalarını gerçekleştirerek Kasım ayı sonunda ilgili raporu yayınladı ve söz konusu raporda genel olarak Kasım ayında hedefe ulaşıldı ve hatta bazı kalemlerde %0.3 ila %0.9'a kadarın varan inişin kaydedildiği belirtildi söz konusu raporda ve de gene genelge maddelerine aykırı olarak bazı iş yerleri, dükkanlar ve esnafın suni olarak fiyatları yükselterek ticari faaliyetler bulunduğu gerekçesiyle Kazakistan genelinde toplam 150'ye yakın dosyanın soruşturma yapılması üzere adliyeye sevk edildiği belirtildi. Öte yandan sevgili seyirciler, Kasım ayı sonunda Kazakistan'da kırmızı et fiyatlarında bazı bölgelerde neredeyse 120'ye kadar fiyat artışı kaydedildi, belirtildi. Söz konusu kırmızı etteki fiyat artışının da büyük ve küçük baş hayvanlara verilen beslenmeye yem, vitaminler ve diğer ot ve diğer malzemelerdeki fiyat artışıyla doğrudan bağlantılı olduğu belirtildi. Kazakistan Milli Bankası tarafından geçtiğimiz hafta önemli bir açıklama yapmıştı ve söz konusu açıklamada Kazakistan ulusal para birimi tengenin güçlendirilmesi için doğrudan finansal ve mali müdahale yapıldığı belirtilmişti. Qazaxıstanda hökumət qiymətlərin sabit saxlanılacağı ilə bağlı işlər görsə də, amma məlum oldu ki, burada da süni qiymət artımı edən sahibkarlar var.